O da yakin ki bazar çayıydı. Çünkü Qubadlının bir tərəfindən Həkəri çayı axır, digər tərəfdən buradan görsənir. Körpü görünür. Körpü baba buradan. Digər tərəfdən bazar çayı. Buna Bərgüşət çayı da deyirlər. Bu da Qəziyan kəndi. Bax, ermənicə nəsə yazıblar orada deyən. Sökmək lazımdır bunu. Gəlin sökün bunu. Gəlin. Sola ihtiyac ol, kəsəcək. Sağa sola düz. Kəsəcək lan düz. Yox, yox, yox. Tərəf tərəfə. Bax, belədir. Bilsinlər ki, bura Qəziyan kəndidir. Bunu aparsınlar Ermənistana. Bazar çay. İki çay geçir bu bardağı.